Dəfələrlə Laf TV olaraq deməli canlı i̇ndi, yayımları vermişik Amerikadan. İndi görünəndirəm də, eləmə. Sən qarşı tərəfin elə Sevinç xanımı dinləyin. Müraciət edir ki, o tədbirlərə getməyin. Mən orada razılaşmadığım bir məqam da var ki, orada Sevinç Osman qızı bildirir ki, düzdür, bura bizə indi tamaşaçılar yazırlar. Amma orada mənim razılaşmadığım bir məqam da var idi ki, səfirliyi mühasirə eləməyin. Mən düşünürəm, səfirlik həm də dövlətdir da, düz deyilmi? Vətənin bir parçasıdır orada. Yəni, Amerikada, uzaq Amerikada səfirlik bir Azərbaycan deməkdir, da bir dövlət deməkdir. Əgər orada, ora canlı sədd çəkilibsə, insanlar çıxıblarsa, o niyə qarşı durmaq üçün zəmin yaratmalıdır? Bax, bu məqamla mən razılaşıram və burdan da açıq təksinə deyirəm. Bir neçə şey var, o çağırışlar. Mən burdan bir daha elə Sevinç xanıma da müraciət edirəm. Mən təhqir etməyinə baxmayaraq, mən onu satqın demək fikrindən əsla uzaqam və Azərbaycanlıların heç birini eləsi saymıram. Sadəcə hakimiyyəti olan nifrət hissi gözləri kör, qulaqları kər eləyib dövlətə nifrət hissinə keçməli deyil. O sədd olmalıdır. O nifrət hissinə qalsa məndə hamdan çox da nifrət hissi. Onun üçün ki, mənə olanı olan heç birini olmuyor. Güngül Təkin Hacı bəyini, nə bilim, Arif Məmmədov, deyək, Seyid Osman qızı, elə Əli Kərimli, bunlar hamısı hakimiyyətdən vaxtı ilə bolluca yararlanır. Və onların bir də üzr istəyirəm, mən, yəni indi hücumu təşkil edirlər Milli Şuranın mənim üstümə. Mən istəyirəm onlar hər biri öz keçdiyi həyat yolunu cəmiyyətə təqdim etsinlər və mənim həyat yoluma baxsınlar. Mən tək başına gedib Rusiyada 28 yaşında məhkəmə sədri olmuş adamam. Qırmızı diplomla Rusiyada bitirmişəm. Mən gəlib burada prokurorluqda 4 il işləyib metro ilə gedib gəlmişəm. Prezident aparatında 1 il işləyib metro ilə gedib gəlmişəm. Prokurorluqda prezident aparatında mənə lağ ediblər ki, bu pul qazanmaq bilmir. Amma bunlar hamısı can güdənlə gəzir. İndi bunlar büyünlərim, mənə satqın damğası vuracaqlar. Mənə hansısa hakimiyyətin adamı deyəcəklər, hər biri hakimiyyətin adamı olur. Və hər biri hakimiyyətdən bolluca yaranıbdır. Çönçə əlindən alınanda hakimiyyətə düşmən kəsirlər. Və məni kimlərə indi satqın daması vurulur. Mən hər üzr istəyirəm, bir az ola bilsin. Emosional. Ona görə ki, bilirsiniz, mən 31-li Ləman xanım. Bəli. Onları görə-görə gəlirəm. Ortaya çıxartdığım bəzi şeylərdir. Və bu hamısı büyünlərim, deyək, bizə söyənlər, məni söyənlər yoxdur. Və buradan açıq deyirəm. Sumqayıt hadisələri 89-cu hamısı deşik axtaranda mən Sumqayıt hadisələrinin necə baş verdiyini SSRİ DTK-sı tərəfindən təşkil olunduğunu məhkəmə zalında demişəm. Elə 93-cü ildə bugün mənə iddiam irəli sürürlər, amma ən çox fəxr etdiyim o Milli Məclisdə olan çıxışımdır. Rəhim Qaziyev, Sürət Hüseynovlar Rus qoşununu buraya gətirməyə çalışanda mən onun əleyhinə çıxıb Heydər Əliyev müdafiə eləmişəm. Bilmişəm ki, ancaq o Rus qoşununun buraya gəlməsinin qarşısını ala bilər. Oldu. 93-cü il Gəncə qiyamında. Gəncə qiyamında həmin gün cəbhədə olanlar hamısı Sürətə adam axtarırdılar həbsdə olanların. Gəncənin özündə mən Sürətin əleyhinə ifadə almışam. 93-cü il may ayının 15-də onu incəsənətdən olan adamlar bilər. Bir də onu izləyənlər bilər. 93 may ayının 15-də Mustafayev adlı incəsənət muzeyi oğurlanıbdır. Bizim 300-dən artıq ən dəyərli əsərlərimiz oğurluyur. 8 il həyatımı ona həsr eləmişəm. O əsərlərin axtarışına məşğul olub, 98-ci ildə onun Amerikada olduğunu müəyyən eləmişəm. Amerikanı məhkəmələrdə bu barədə çıxış edib, həmin əsərləri Azərbaycana qaytarmağa nail olmuşam. Sumqayıt kitabını Azərbaycan, Rus, Türk, İngiliz, Alman dillərində 20 min nüsxə bütün dünyaya yazmışam. Və sonda. Onu da mənə iddiam sürürlər. Azneft kurğunun böyründə 5 hektar zibilxanada 1000 xan çınarı əkib, xalq üçün bir park düzəldir və bütün gün də gedib orada işləyirəm. Bugün mənə iddiam irəli sürənlər və niyə mən deyənlər çıxsın qabağıma canlı efirə. Əlisi, vəlisi, Cəmil Məmmədlisi, Sevinc Osman qızısı,
canlı efirde bulardan şah. Ben hakimiyetten heç ila almaya almaya dövlətimə qulluq eləmişəm. Bunlar isə çönçə əlindən alınandan sonra da hakimiyyətin üstə gediblər. Dövlət anlayışı olmuyor, bir də yoxdur. Ona görə mən bu günləri hamıya müraciət edirəm. Çox həll edici bir məqamdır. Amerika Kongresində olan vəziyyəti gördünüz. İndi yenə deyirəm, həm Sevinç, həm Arif, həm Cəmil Həsənli, hamısı çıxış edir ki, o tədbirlərə getməyin. Həqiqətən də o boyda tədbirlər keçirildi səfirliklərdə. Milli Şura bir dəfə müraciət qəbul elədim ki, hörmətli vətəndaşlarımız, xaricdə yaşayanlar, gedin tədbirə, bu hakimiyyətin yox, dövlət üçün lazımdır, iştirak edin. Nəinki buna getməyiblər? Çağırış ediblər, SMS göndəriblər ki, bu tədbirə getməyin. Açı, bu tədbiri İlham Əliyev təşkil edir, Mehriban Əliyeva təşkil edir, Əli Kərimli, Cəmil Həsənli kim təşkil edir eləsin? Bu tədbirə niyə getməyəsiniz? Yaxud, bax, hamısı bütün günü senatda, kongresdədirlər. Elədir. Bir dənə sizdən xahiş edirəm, ortalığa qoysunlar, senatda, kongresdə bir dənə Qarabağ münasibəti ilə bağlı çıxış ediblər. Desinlər ki, biz Qarabağla bağlı çıxış eləmişik. Aslan İsmailov onlarla dəfə çıxış eləyibdir. Bunlar da yaymışam. Mən azı Toğuz hadisələrini göstərə, elədir. Toğuz hadisələri ilə bağlı bu ermənilərin bizə hücumu idi. Onu da deyək.